Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayım. Əziz izləyicilər, mən bu verilişi davam etməmişdən ilk öncə sizə bir video göstərəcəm. Xahiş edirəm, o videoya baxın və sonra mən öz fikrimi söyləyəcəm. Yəqin ki, bir çoxlarınız mənim fikrimdən razı olacaqsınız. Buyurun, əziz izləyicilər, bu dəqiqə. Əzizlərim, bu nə idi? Hamımız gördük ki, ayın 15-i İlham Əliyev ilə Mehriban xanım Əliyeva, bir də qızı Şuşanın alınandan sonra ilk dəfə Şuşa məscidinə getdilər. Mən deməli Ağdam məscidinə gedəndə demişdim ki, İlham Əliyev, o gün olsun Quranı aparıb Şuşa məscidinə də qoyasan, mən çıxıb deyəcək ki, sağ ol. Mən öz sözümün üstündə dururam. Bəziləri deyəcəklər ki, Maksud Mahmudov İlham Əliyevə yaltaqlanır. Yenə deyirəm, mənim İlham Əliyevdən asılacağım, kəsiləcəyim yoxdur. Düzə düz əyri-əyri deyirəm. Apardı, ayağını soyundu, girdi Şuşa məscidinə. 27 il erməni əsirliyində, o məscidimiz elə erməni əsirliyində idi. O məscidimizlərdə donuz saxlayırdılar. Ondan sonra bizim Quranımız, ən müqəddəs kitabımız, Quranımız doğrudan da Şuşa məscidinə gəldisə, deməli, sağ ol İlham Əliyev, mən bugün sənə tərif eləməyə çıxmamışam. O vaxt mən sənə 100% sağ ol və səndən durub deyəcəm ki, sağ ol sənə, halaldır, üzr istəyəcəm. Bütün Azərbaycan xalqına qarşı olan haqsızlıqlar son olandan sonra deyəcəm, halaldır da. Azərbaycanda 2-ci Qarabağ savaşında ermənilərdən 7 torpağımızı aldın, inşallah 4-ünü də alarsam, Azərbaycanda olan bu nənələri, arvadları, bir çoxlarının qanı erməni ilə qanı olan məmurların, deputatların bir çoxlarını azad edərsən, xalqın didiyi ilə bir olarsan, mən sənə deyirəm sağ ol. Bugünkü sağ olum sırf Quranı ora aparıb qoymağından ibarət idi. Mənim bugünkü çıxışım bundan ibarətdir. Hə ki, başlayaq çıxışımıza. Allah şükür, İlham Əliyev bu 7 torpaqdan neçəsində ki məscidlərimiz olub, hamısına gedib, sənin adına qurbanım, sən heç şeytan şükür deyək, sən çaqqal şükürsən. Niyə görə bu günləri sən gərək elə İlham Əliyevdən sonra gedib girəydin məscidə? Sən axı bizim şeyx üslamsan, sən axı bizim dini lidirmişsən, harada yatmışsan, hə? Çaqqal şükür. Sən bir dənə yaxşılıq eləmişsən indiyənə kimi Azərbaycana. O da nə? Azərbaycan Ləli Cavahir Fonduna onlar da 50-52 kilo brilyantı bağışlamışsan. Birdən gəlirlər, nə brilyant, bu boyda karat? Yox, bir dənə sən brilyant Dadaşovunu bağışlamışsan Ləli Cavahir Fonduna. Bəli, səsi düşüb onun da kitab var, qırmızı fonda. Bax, bir dənə onu eləmişsən. Amma sən bizim ən müqəddəs olan məscidlərimizə, ən müqəddəs olan pillərimizə və ən həsası 2-ci Qarabağ savaşında şəhidlərimizin
hiçbirinin nə üzründə, nə də bizim ən böyük rütbə olan Polad Həşmovun üzründə iştirak eləməmsən. Hə, çaqqal şükür, yenə yalan danışdı. Haçan çıxıb səsindən bir o minbərdən əzan verəcəksən. Bilirsən niyə mənim elə belə fikirləşirəm. İlham Əliyev səni ora niyə aparmır, özü gedir. Çünki bilir ki, bu 27 ermənidən alındığımız torpaq, məscidlərimiz təzə anadan olmuş, pak bir mələk uşaq kimi bir yerdir bu məscidlərimiz. Sən mundarsan deyə, qoymur ki, girib oraya mundarıyasan. Özü özəli ilə aparır, Quranı qoyur. Mən bir daha deyirəm, əgər İlham Əliyev təmiz niyyətlə yanındakı bütün bu erməni köklü Ramiz Mehdiyevlər, mən nə bilim, Eldar Mahmudovları deyim, mən nə bilim Kemaləddinləri deyim, mən nə bilim Ali Məhkəmənin sədri Ramiz Rzayevləri deyim, mən nə bilim, bir ikisindən uzaq, hamısının dalından dəyəcəksə, hamısını rədd eləyib xalqa tərəf olan savadlılara da bu məmurun balasını bu gün çıxardır, İlham Əliyev sabah gətirir başqasını qoyur, oğlunu, əmson, onları yox, sırf Azərbaycan damarında qana axan Azərbaycanını gətirib ora qoyacaqsa, mən necə Ağdam məscidinə ayaqlarını çıxıb girib, ziyarət edib, Quranı qoyanda demişdim, o gün olsun Şuşa məscidinə aparıb Quranı qoyarsan, mən çıxıb deyəcəm ki, sağ ol, Allah sənin canını sağ eləsin. O vaxt ki, sən bütün bu məmurları, bütün yəni bir ikisindən başqa, anaları, arvadları, nənələri, erməni olanları rədd eləyəcəksən və xalqın dediyinə, dediyi hər bir sözlə oturub duracaqsansa, hər bir sözlə Azərbaycan xalqının dediyinə oturub duracaqsansa və bizim o 4 dənə Xocalımız, Xocavəndimiz, Xankəndimiz, Ağdərəmiz Azərbaycan bayrağı dalğalanacaqsa və hər bir Azərbaycan vətəndaşı, hər bir ürək istəyən kimi ora gedib gələcəksə, onda bura çıxıb deyəcəm ki, İlham Əliyev, indiyənə kimi sənə nə təqdir eləmişəmsə, səndən üzr istəyirəm. Yox, bunları eləməyəcəksənsə, mən indiyənə kimi necə tənqid edirəm, elə də tənqimi davam edəcəm. Qoy bu izləyicilər elə bilməsinlər ki, Maqsud Mahmudov İlham Əliyevə yaltaqlandı. Qətiyyən yox, bir daha deyirəm, nə İlham Əliyevdən, nə Mehriban Əliyevadan, nə onun sülaləsindən asılacağım, kəsiləcəyim yox. Mən də bu bizim əziyyət çəkən, bu bizim zülümə, bu diktatura rejiminə qarşı vuruşan Azərbaycan nümayəndələrindən biriyəm. Mən həmişə demişəm, düzə-düz, əyri-əyri deyəcəm. Çaqqal şükür, vaxt tamam olub, öz ərzəvi yaz, yaxşı bir baş bilən dindarı gətir öz yerinə qoy. Sənin adı, bir dənə adında Allah söz var, qurban olum adındakı Allah sözünə. Sən çaqqal deyək, sən şərəfsiz deyək, sən nə bilim, konçünlü şükürsən. Sağ olun, əzləyicilər.